Bilirsiniz, sual verdiniz ki, niyə Zətulinlə bağlı, onun etiraflarıyla bağlı Azərbaycan mətbuatında bu ajotaj yaranmır? Faktiki olaraq Zətulin kimi bir adam etiraf edir ki, biz məğlub olmuşuq da. Yəni, bundan o tərəfə kim etiraf etsin? Yəni, bir o qalıb ki, artıq Putin özü etiraf eləməlidir bunu və ya müdafiə naziri. Bilirsiniz, Azərbaycan hakimiyyətinin hal-hazırda Rusiya ilə bağlı ümidləri, planları, arzu və diləkləri bilirsiniz kimi xatırladır? Yəni, Çinzipini. Yəni, İlham Əliyevin bugün Rusiya ilə bağlı arzuları ilə Çinzipinin arzuları demək olar ki, üst-üstə düşür. Onlar ikisi də, məsələn, istəyirlər ki, Rusiya o çox güclü də olmasın, amma məğlub da olmasın.